Ümumiyyətlə, TAP ilə bağlı, bilirsiniz ki, TAP Cənub Qaz Dəhlizinin önəmli bir hissəsidir. TAP vasitəsilə qaz, Azərbaycan qazı artıq birbaşa Avropaya təciz olunacaq və bugün də TAP layihəsinin icra səviyyəsi kifayət qədər yüksəkdir. Artıq demək 90%-i keçibdir və hal-hazırda demək qabaqçadan planlaşdırıldığı kimi layihənin icrası həyata keçirilir və biz hamımız gözləyirik ki, bu ilin sonuna qədər TAP layihəsi sona çatdırılacaq. TAP layihəsinin həyata keçirilməsi üçün bütün lazımı addımlar atılıb, icazələr alınıb və hal-hazırda da müsbət istiqamətdə vəziyyət demək inkişaf edir.